Biz oradan gələndə mənim 36 yaşım var idi, 35-36 yaşım var idi, artıq 66 yaşım var. 4 nəfər gəlmişik, evladlarım, 2 qız evladımızdan. Özümüz indi qayıdırıq, uşaqlar da yəqin ki bizdən sonra, hələ ki ilk öncə biz qayıdırıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin, nur içində yatsınlar, qazilərimizə can sağlığı, cənab prezidentimizə Allah uzun ömür versin, can sağlığı versin. Bugünkü günü bizə yaşatdı. Mən həmişə narahat idim, həmişə fikirləşirdim ki, ömür vəfa eləməz, gedə bilmərəm. Amma indi çox şükür, bugünkü günə min şükür. Kimin əziyyəti varsa, hamısı əziyyətini haqqını halal eləsin. Sağ salama çıxar gedək, çox gözəl şəraitlə, valla. Bütün beşlərimiz də gəldilər, rahat yığdılar. Yəni, çox rahatçılıqla, çox yaxşı. Bunu demək olur, bunu deyə bilmirik biz necə hisslərlə qayıdırıq ora. Belə, mən inanırsınız, mən heç inanırsınız ki, mən yata bilmirəm və neçə gündür ki, bizə xəbər veriblər ki, siz evinizə qayıdırsınız. Biz gecələr də yata bilmirik ki, şükür bu günümüzə ki, biz evimizə qayıdırıq. Çox acınacaqlı həyat yaşamışıq. Füzurlu alınma xəbərin eşidəndə mənim gözümün yaşı 3 gün qurumuyor. And olsun bir Allaha. Allah da şahiddir, məni tanıyanlar da şahiddir. Mən ümumiyyətcə vətənimi, xalqımı çox sevən insanam. Mən bütün şəhid analarının qabanında baş əyirəm. Dövlətimizin başına çox minnətdaram. Bu xalqa, bu dövlətin başçısı, bu şəhidlərimizin qanı, canı bahisinə alınıb o torpaqlar. Mən oradan gələndə 19 yaşımda yoldaşımla üzr istəyirəm birlikdə. İndi də ki, gözəl hisslərlə qayıdıram və 2 nəfərlə gəlib 8 nəfərlə ailəmə qayıdıram, torpağıma qayıdıram. Çox sağ olun, çox var olun. Şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Ali baş komandanımız, Allah sizə ömür versin. Siz tarix yazdınız, biz sizə çox minnətdarıq.